Ay Tofiq, vəssalam, mən skrip qandaşını atıram, başlayıram qabala. Keçdin artıq milli musiqiyə, muğamatımıza. Aman ey! Baxım görüm, nə maraqlı dəftir bu qədər. Dostlar, bu əslində biz danışıq deyirik, gülürük, bu sənət əsərləridir. İndi bu kimin gözəl nümunələri yaradan rəssam xanımımızla ünsiyyət quracaq. Günlara Hacıvəyə. Sabah ilə axır çərşənbədir və qarşıdan bayramlar gəlir. Maraqlı süvenirlər, hədiyələr etsək doğmalarımıza. Onlar da şad olarlar, sevinərlər, əlbəttə. Günara xanımız, xoş gəlmişsiniz. Sabahınız xeyr olsun Günara xanım. Rənglər, figurlar. Hər birimizin ürəyini açdı burada. Necə gözəl rənglər, necə gözəl işlər. Görəm sizdə burada müxtəlif belə mövzuları özünüz əhatə eləmişsiniz. Demək, həm Qarabağımız, həm Şuşamız var burada, Şuşa qalasında, belə maraqlı bir süvenir. Üstəlik də ki, Novruzla bağlı olan ənənəvi atributlar, rəmzlər bura daxildir. Paxlava, şəkər bura, nar və s. Sənin birinci deyəsən, diqqətini şəkər vuracaq. Və paxlava, gəlin bunu tamaşaçılarımıza göstərək. Bunu nədən hazırlamışsınız? O xüsusi maddələr, belə burada da var, balaca paxlava gətirmişəm burada sizinlə rəhləməyə. O, necə balaca olur? Heç balaca da deyək, mikro balaca. Mikro balaca, bəli. Bunu belə kiməsə hədiyə versə deməyəcək ki, bu nədir balaca? Yox, bunu hədiyə vermək, süvünlə kimi belə qoyuruq. Kompozisiya kimi düzəldirik. Məsələn, sıraq ki, sənin harcısa bir paltarının gülüşəsində belə bir rəms kimi görsənəm. Ya da ki, sırğa kimi onu düzəldib taxmaq olar, paxlava sırğalar. Gülbərə xanım, siz bunları nədən hazırlayırsınız? Gildi, yoxsa siz bişirməyə qoyursunuz bu? Yox, bişirməyə qoymayın. Belə bir materialdır. Sonra quruyur. Quruduqdan sonra biz onun üstünü rəhləyirik. Neçə ildə bu işdən məşğulsunuz? Mən özüm rəssamlığı bitirmişəm. Yəni bu işindən, sırf bu işindən 4-5 il. 4-5 il. Siz təsviri incə sənəti bilirsiniz. Nə gözəl. Bax, bizim iki dövlətimizin, qardaş xalqımızın, dostluğunun təcəssümü olan bir buta təsvirdir. Birində Azərbaycan bayrağı deyilir. O sevgili buta. Bir millətik iki dövlət, eyni o arzu, eyni niyyət, hər ikisi cümhuriyyət, Azərbaycan, Türkiyə. Nə gözəl. Böyük şairimizin... Bir kupleti, baxıram burada Azərbaycan, hə, bu da çox gözəl. Mənim səhərimdə qələbəmizin rəmzi var, xarı bülbülümüz. Hanı bizim operatorımızı göstərsən, çox gözəl işlənilir. Bu nə üçündür? Yəni, sırf asmaq üçün? Asmaq üçündür, bəli. Yəni, asmaq üçündür, yəni belə bir masa üstündədir. Bugün çox aktualdır bu xarı bülbül. Kümərsə öz qeymində bir rəmz olaraq. Üzərində nə gözəl yazılıb? Dear Şuşa, you are free. Əziz Şuşa, sən azadsan. Cənab Prezidentin məşhur ifadəsini özündə əks etdirir. Və görürüz son günlər və ötən ilki bizim haqq mübarizəmizdəki qələbəmiz sizin də işlərinizə təsir göstərdi. Bəli, əlbəttə ki. Və bu işdir. İndi keçək indi Novruz bayramı, hə? Bizi gözləyən öyrə. Biz paxlavadan, şəkər buradan danışdıq. Bəlkə bir yumurta boyamağa da keçək. Çünki əsas sabah hamı gözləyir ki, bilmir necə yumurtalar döyüşdürür. Siz istəyirsiniz başlayın, biz də sizinlə söhbətimizə davam eləyək. Həmişə işimsiz. Nədən başlayırsınız, nəyə rəhmək? Məndən soruşursunuz. Ya siz nəyə rəhmək istəyirsiniz? Siz deyirsiniz, başlayaq, bax, bu ağabbaq yumurtanı bir rəhliyə edə. Mən sizə əlimlə gələn kömək eləməyə hazırım. Kompozisiya olaraq nə istəyərdiniz eləmək üzərində? Hə, kompozisiya. Onda da ideyanı sən ver. İdeyanı. Sən istəyərdin ki, fikirləşir, bəlkə təbiət güşəsində nəsə göstərmək olar, səməni, ya... Ocaq, tongal ya da ki, dörd çərşənbənin də atributu göstərilə bilər. Çox dedin, çox dedin. Hamısını Günara xanım bir yumurta da cəmləyə bilmək. Gəl təbiətdən başlayaq, Günara xanım. Siz. Nə, mən deyim. Siz boyayasınız. Hə, mən boyayacaq. Bəli, siz. Doğrudan, bu maraqlı bir sürpriz oldu mənim üçün, spontanlıq. Heç belə planlaşdırmadım. Yaxşı, heç belə rəssamlıq mən... Bax, bəstəkarlıq eləyə bilirəm azdan çoxdan. Nəsə yazıram, pozuram, oxuyuram. Amma rəssamlıq nədən başlayayım? Nədən istəyirsiniz? Siz göstərməsiniz ki, tamaşaçılara necə sıfırdan başlamaq olar da boyamana? Nə olar? Siz indi qərarlaşdırdınız, nə rəhliyəsiniz ora? Nə çəkətləyirsiniz? Bəlkə siz yönərdəsiniz, qarşı salasınız necə? Çünki ən yaxşısı... Günara xanım, deyəsən, məndən çıxmaq. Bəlkə siz eləyəsiniz oradan. Ən gözəli. Mən axırda onun yumurtanı döyüşdürəm. Mən onu yaxşı bacaq. Yaxşı olar. Günara xanım, onu siz paxlavaları rəhliyə bilərsiniz. Paxlavaları? Siz eləyəyəm, mən istəyərdim sizə bəzi suallar verim. Mən biz ondan şəkilləri işə bu xanım var ki, gəl sən də bir qoşul bizim mətbəxə. Tofiq, buna bax, gör nə gözəldir. Siz istəyirsiniz, başlayın artıq. Biz də bunu tamaşaçılarımıza daha yaxından göstərək. Neçə vaxt da hazırlayırsınız? Məsəl üçün, bu əsəri neçə müddət hazırlamışsınız? Bizim şahat olub. Ya elə işlər var ki, yəni bir günə də hazırlanır, iki günə də. Yəni bu bir günə hazırlanır. Günara xanım. 3-4 saat. Bəlkə başlayaq deyirəm. Başlayaq. Yoxsa başlayaq. Amma görün, mənə maraqlı olurum. Rəssam birinci nədən başlayır. Boyada. Alov dediniz, mən də alov edirəm. Vuruq.
Dəniz, bu sənin üçün adi boyamaq deyil. Burada artıq işlər gedir. Adam belə boyanan yumurtadan sonra ürəyə gəlmir, onu dürüşdürsün. Adam qalır ki, o elə qalsın suyun içində. Bəs bu yumurtanın özü taxtadır? Taxtadır, bəli. Ha, Dəniz, bu da sənin. Bunlar qalır onsuz da. Qızıl, qızıl sandıqçalarındır. Görün nə gözəl ceyranlar var. Ceyranların qızıllarını bura gəlsək hamısını yığa bilərsiniz. Əziz tamaşaçılarımız, baxın nə gözəl ceyranlar burada təsvir olunub. Görürsüz? Baxın. O da var. Sonra burada çox milli atributları çox maraqlı şəkildə göstərmişsiniz. Baxıram, bax, bu balacaya. Demək, obraz. Bu paxlavalar onun üçündür. Xanım, ənənəvi xanım və bəy obrazı. Qarşısında armudu istəkan və xalıda oturub samavar çayında. Gözəl nə ola bilər? Bizim samavar. Onların həyat tərzi. Bu biraz bilirsən nəyə oxşayır? Həm də rusların milli matryoşkaları olur. O da bizim öz atributlarımız. Bəli, bu bizimkilərimizin gözəl. Formasını nəzərdə tuturam. Hətta, bax, qız qalasında burada uşağını da təsvir edib. Bəli, xarı bülbül və uşaq qalası. Bu qapıdan asmaq üçündür. Bu təsbihdən düzəldilib? Ya, o təsbihdən, cürbəcür muncuqlardan istifadə olunur. Bunu da evdə bir gülşədən asmaq olar da gözəldir. Demək, ürək, Bakı və... Çıxışdır. Belə bir atribut olur, onu yatanda, yatağın üzərdən asılsın, adı yuxu tutandı, lavet snow, ona oxşadılar. Necə gedir işlər, Günlər xanım? Baxaq, hansı format? Hələ ki, ancaq bir tərəfdə alov eləmişsiniz. Hələ ki, alov. İndi nəyə keçirik? Dəniz xanımın istəyinə uyğun. Dəniz xanım alovu çox sevir. Təbiətin hansı üsullərinə keçir ala bilərik indi? Fərq yoxdur, gülə də keçə bilərik, ota da keçə bilərik, səməniyə də keçə bilərik. Geçək bir gülə, səməniyə bir keçin alaq. Günlər xanım nədir? Qələm üçündür bu? Bəli, qələm üçündür. Bəs bu açılır? Yox, yox, açılmaz. Belə qoyulur, sadəcə olaraq. Bura qələm üçündür. Yəni? Qələm qablardır. Burada siz hətta yumurtalar üçün xüsusi bir qab düzətmişsiniz. Belə ayrıca belə simvolik olaraq 4 dənə burada yumurta var. Yəni toyuq və uşaqları, belə deyək. Hazırdırlar. Toyaq və yumurtaları. Belə daha yaxşıdır. Cicə deyil, yumurtadır olduğu üçün. Siz istəyirsiniz, rəngləyin, çünki bizim vaxtımıza az qalır. Biz istəyirik, nəyəngi biz damaşaçılarımız da artıq nəticəsini görək. Alovumuz demək olar ki, hazır olun. Çox gözəl. Çox zəif işlənilib. Mənim xoşuma gəlir ki, bütün rəngləri, ümumiyyətlə, formaları çox dəqiqliklə işlənilib. Ümumiyyətlə, narla bağlı atributlar. Belə banaqlı süvinirlər son dövrlərdə çox aktualdır. Və xüsusən də onu belə bəziyyəndə milliyyət rəmzlərlə. Əlindəki nədir? Baxım ona, quş yuvası. Geçək quş yuvası. Onu da göstər. Tamaşaçılar da görsün. Bizim ətər redaktorumuz da deyir, çox bəyənib sizin işlərinizi. Çox sağ olun. Çox gözəl. Çox gözəl. Bəs bu hansı boyalardır? Akril boyaları. Məsəl üçün deyək ki, Gülnarə xanım, siz çəkdiniz və bu aktuallığını itirdi və istəmədi. Deyək ki, dəyişməksə, siz çəkin, çəkin. Siz onda onun üzərinə yenidən ağ boya çəkirsiniz, yoxsa yursuz onu nəyindənsə ki, yenidən çəkəsiniz? Yox, səhv oldusa, məsəl üçün, iş belədir ki, məsəl üçün, işlədikcə ideya gəlir. İmprovizə edilir, ekspromlara... Oturam işləməyə, fikirləşirəm ki, necə eləyim, amma oturam işləməyə, oca başlayır. İndi sizə nə ideya gəlir? Burada mən balaca-balaca mavi güllər eləyəcəm. Mavi gözlər? Mavi güllər. Ha, güllər, hə? Güllər. Güllər eləyəcəm. Yazda açılan gülləri. Yazda açılan gözlər. Demək, bir tərəfdən alov, bir tərəfdən yaşılıq, bir tərəfdən güllər. Bu yaşıllığın içində güllər olacaq. Ən çox belə süvenirləri bizim yerli vətəndaşlar diqqətini cəlb edir, yoxsa daha çox belə əcnəbilər də belə diqqətini cəlb edir. Turistlərin. Turistlərin, deyil mi? Turistlərin daha çox. Belə onları belə şərq aləmdir. Yəni, bizdə az bunlara tələbət göstərilir. Amma turistlər daha, o alovdur. Alovdur, Belə çıxır ki, hərə öz fantaziyasını işlədə bilər də burada da. Yəni, götürürsən bir rəssam olaraq, həvəskar da olsan da, bu yumurtadı nə cür istəyirsən, boyaya bilirsən. Boyaya bilirsən, bəli. Mən getim, yəni alova yapışdım. Dəniz, saxlı o alovu. Günay xan, necədir vəziyyət? Bizim verişimizə görək, baxın, göstərək onu tamaşaçılarımıza bu anı olan yekun nəticəni. Verin mənə, baxın. Bax, bu alov, bu hələ təzə başlayan bir məqamdır. Təzə-təzə belə güllər. Hər öz fantaziyasını qatır, rəssam Yunarə xanım bunu etdirsə, eksperimentləri davam etdirin. Biz mütləq onu yekunda da saxlayarıq bizim müzeydə təqdim edin. Gözəl fikirdir. Peki, evimizdə də həmişə
işıq olsun, uğur olsun, ruzu olsun. Nurhan xanım, biz sizi təbrik edirik. Sizə yaradıcılıq uğurları arzu edirik. Və görürəm ki, siz həm vətən müharibəsi ilə bağlı, həm Novruzumuzla bağlı daima maraqlı yenilikləri öz sənətinizə tətbiq edirsiniz. Bu işdə sizə uğurlar arzu edirik. Sabahsı ilaxı çərşənbədir, əziz dostlar. İlaxı çərşənbədir. Və bu münasibətlə istəyirik bütün bizi izləyən tamaşaçılarımızı, soydaşlarımızı təbrik edək. Təbrik edirik. Qoy bu sizə xeyir, bərəkət gətirsin, saf məhəbbət, sevgi gətirsin və can sağlığı gətirsin. Yaxşı ki, bugündən təbrik edək, çünki sabah bizim digər həmkarlarımız olacaq, onlara sizi birbaşa elə sabah təbrik edəcəklər. Biz hələ görüşəcəyik, hələ qarşıdakı gündə Novruz bayramını biz geniş şəkildə qeyd edəcəyik. Maraqlı efirlərimizi, Azərbaycan televiziyasının telesəhərini izləməyi unutmayın. Sağ olun, hələlik, günlər xanım sizə davam edin. Baxaq görək nə alın.